Aparıcı aktyor Elcan Rəsulov xəstəxanaya yerləşdirilib. Qəfildən halı pisləşən sənətçi əməliyyat olunub. Bu haqda onun dostları məlumat yayıb. Bildirilib ki, hazırda xəstəxanada olan Elcanın vəziyyəti yaxşıdır. O ödündən əməliyyat olunub. 2 gün əvvəl əməliyyat olunan məşhur artıq palataya yerləşdirilib. Vəziyyəti yaxşıdır. Qeyd edək ki, aktyor bir müddət əvvəl ayağında ağrılar olduğunu, yeriməkdə çətinlik çəkdiyini açıqlamışdı.